Ossalma. Ossalma sürü ateşdə. Keçikisən. Ömər gözləmə. Bıraxmalı onları pastaq belə. Keçikmə. Əla Elvin, əla. Bıraxma udarları, bıraxma. Oo. İmam Əli sürətli işlə. Sürətli, çox jost vurma. Əla, əla. Ömər sürətli işlə, Ömər. Əllərini də işləsin, Ömər. Əllərini yol atsın. Yusuf biraz sürəti artır. Sürət, Ömər, sürət. Sol ayağını işləsin. Qaçma rəqibin üstünə. Gör. Sol ayağını işləmədi Hüseyin yenə. Sol ayağını işlət Hüseyin. Hüseyin sol ayağı işləməlidir. İsmail sürətli işlə İsmail. Ki boxing işlə İsmail. Sol ayağını işləmir axı sol ayağı. Ay İsmail. Hər iki əl, hər iki əl. Ay İsmail sol ayağını işləmir.